Hörmətli izləyicilər, bir aydan artıq bir vaxtdır ki, Nəsimi rayonunun ərazisində Həsən Əliyev küçəsi, ev 2, mənzil 143 ünvanında 32 ildən artıq yaşayan Həsənovlar ailəsinin yaşadığı evi əllərindən almaq üçün var gücü ilə çalışan şəxslər, burada yaşayan şəxslərin xəbəri olmadan onların yaşadığı evi hansısa bir yolla Zaməddin Qasımov adlı şəxsin adına qeyri-qanuni rəsimləşdirərək Həsənovlar ailəsini min bir yolla yaşadıkları evdən çıxarıb çölə atmaq istəyirlər. Və elə bu işdə də Nəsimi rayon icra şöbəsinin məmuru olan Murad Xudaverdiyev böyük canfəşanlıq göstərir. Sizə şey deyiblər, sorğu yollayıblar bura gəlməyə. Zəhmət olmasa deyə bilərsiniz mi? Çəkmir. Niyə qaçırsınız, niyə qaçırsınız? Əgər burada qanuni iş görürsünüzsə, niyə qaçırsınız? Yoldaş mayor, havaq xəbəri yollamışlar ki, burada gəlib bu tədbiri görəsiniz. Söküntü işləri ilə bağlı. Hə? Necə bilmirsiniz, niyə? Siz buna niyə görə gəlmişsiniz ki? Niyə? Buna niyə görə gəlmişsiniz? Səbəb nədir bura gəlməyəmsin səbəb? Bax, səbəb nədir? Buna səbəb nədir gəlmək? Bax, hörmətli izləyicilər, burada fövqəladə hallar nazirinin əməkdaşları sualımıza cavab verməkdən yayınırlar, qaçırlar, hərə bir dərəyə qaçıb özlərini, nəsə burada bir qanunsuz əməl var, qanunsuz hərəkət var. Çünki burada bir neçə dəfə icraya cəhd olunub və burada icra baş tutmuyor. Bax, görürsünüz, bax, hörmətli izləyicilər, çox maraqlıdır. Həmin bu traktorun üzərində nömrə nişanı, dövlət nömrə nişanı yoxdur. Yəni, burada traktorun dövlət nömrə nişanı öz əksini tapmalıdır. Traktorun heç bir nömrəsi niyə yoxdur bunun? Bilmirəm, sahibindədir. Siz nə qanunsuzluqla məşğul olursunuz ki, nömrəyə çıxartmışsınız üstündən? Nə qanunsuzluq? Bir dəqiqə, niyə qaçırsınız? Təcili tibbi yardım əməkdaşı niyə çağırmamışsınız? Bilmək olarmı? Ehtiyac yoxdur. Bax, burada görürsünüz ki, bir neçə gün bundan qabaq burada vətəndaşlar, yəni hal-hazır ki, bu yerdə özlərinə bir gəldilər, hansısa böyük bir çətinliyi ilə də olsa, nəsə bir, burada bir özlərinə məxsus olan vaxtı ilə burada yaşamış olan insanlar, yəni icra məmurlarının, icra şöbəsinin əməkdaşlarının burada uçurtduğu, dağıtdığı həmin o yeri bərpa elədilər. Amma bu günləri yenidən bura daxil olan icra məmurunun əməkdaşları burada yenə də bu yeri uçurtublar, buranı dağıdıblar. Yəni, bax, görürsünüz ki, burada nələr baş verir? Nəsimi rayon icra və probasiya şöbəsinin əməkdaşı hal-hazırda işçisinin burada neçə vaxtı əndişələnərək buranı uçurtmaq üçün əlindən gələn eləyir. Çox maraqlıdır. Adətən belə yerlərə gələrkən Daxili İşlər Nazirinin əməkdaşları, adətən belə yerə gələrkən təcili tibbi yardım əməkdaşları və yanğın söndürmə əməkdaşları bu yerə gəlir. Amma bu günləri qəribə bir nüansla rastlaşdıq. Burada təcili tibbi yardım əməkdaşları olmasa, olmayaraqdan, yəni burada bir icra hərəkəti, hal-hazırda görürsünüz, əli də bax bu vəziyyətdədir, artıq buna təcili tibbi yardım, buna kömək göstərməli idi. Bildirmək istəyirik ki, bir aydan artıq bir müddətdir ki, bu mübahisəli ərazidə 4-cü dəfə davamlı icra prosesi həyata keçirməyə çalışan Nəsimi rayon icra məmuru Murad Xudaverdiyev əraziyə nə polis əməkdaşlarını, nə də ki təcili tibbi yardım əməkdaşlarını dəvət etmədən ərazidə icra prosesi həyata keçirməyə çalışır və bu da azmış kimi bizə də bildirdi ki, əgər kimsə icra prosesi zamanı xəsarət alarsa, zəhmət çəkib öz hesabına da təcili tibbi yardım xidmətindən yararlana bilər. Hörmətli izləyicilər, biz inanırıq ki, yaranmış bu vəziyyətə Ədliyyə Nazirliyi münasibət bildirərək
buradakı icra məmuru Murad Xudaverdiyevin hərəkətlərinin qanuni və yaxud qanunsuz olmasına bir aydınlıq gətirəcək.